Daha bir şəhid övladı gəldi dünyaya, atasının canından keçdiyi vətənə, şəhid Ramil Musayevin yadigarı olan bu balacaya elə atasının da adı qoyulub. Vətən müharibəsi şəhidi, xüsusi təyinatlı qüvvələrin giziri Ramil Musayevin övladı dünyaya gəlib. Atasının adını daşıyan körpə artıq dünyaya gəldiyi klinikadan evə buraxılıb. Şəhid Ramil Musayev indi övladını xəstəxana çıxışında canlı şəkildə yox, bu fotodan salamlayır. Bu, özündən əmin gülüşü isə deyir ki, "Qorxma oğlum, sən mənim adımı daşıyırsan. Sən bir qəhrəmanın oğlusan. Bu adı daşıdığın müddətcə sən bütün xalqın övladısan." Bugün həm sevinirik, həm kədərlənirik. Onun oğlu övladı dünyaya gəlib, sevincimizin həddi hüdudu yoxdur. Kaş bugünü atası da görəydi, qismət olmadı. Allah qoysa, Allah saxlasın balasın. Ramilin qohumları, yaxınları, dostları, hər kəs şəhidimizin üzünü görmədiyi övladını qarşılamaq üçün toplanmışdılar. Bugün çox istərdim ki, bu dünyaya gələn uşağın atası da burada olaydı. Ola bilmədi, arzuları yerinə yetirə bilmədi. İstərdim ki, balam yanımda olaydı, balasını götürəydi. Onda vətən yolunda getdi balam. Xüsusi təyinatların giziridir Ramil Musayev. İndi ondan geriyə yadigar qalan körpəsi bizlərə, bu xalq əmanətdir. Qardaşım aprel döyüşlərində 2016-cı ildə iştirak edib, bir sıra vətən uğrunda gedən döyüşlərdə iştirak edib, sonda olaraq Cəbrayıl uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Uşağa da Ramil adı qoymuşuq. Adı ilə böyüksün, Allah qoysa, böyük oğlan olsun, fəxrimiz olsun. Balaca Ramil hələ ki hər şeydən xəbərsizdir. Ancaq böyüdüyü zaman anlayacaq necə bir qəhrəmanın övladı olduğunu. Adını daşıdığı atası kimi igid, qorxmaz, vətəninə layiq övlad olacaq o da.